Bismillah, velhamdülillahi, ve salatu, ve selamu ala Resulillahi, emma ba'd. Aziz Müslüman kardeşlerim, bu kısa dersimde sizlere Ehl-i Beyt sevgisi, Ehl-i Beyt'in hakları ve Ehl-i Beyt'in kimliği ile alakalı kısa bir məlumat vereceğim. Ve bu dersi keçmeyime sebep bu mövzu ile alakalı bazı kardeşlerin ünvanladığı müəyyən şiyə şübhələri olub və ya onlar tərəfdən gələn bəzi suallar və ya bəzi iradlar olub və bu iradların və ya bu sualların məğzi də bundan ibarətdir ki, onlar Əhl-i Sünnəyə irad tutaraq deyirlər ki, siz Əhl-i Beyti sevmirsiniz, Əhl-i Beyti qəbul etmirsiniz, Əhl-i Beytin haqqını ödəmirsiniz, Əhl-i Beytə zülm edirsiniz. Haqq və doğru olan yol Əhl-i Beytin yoludur və bu kimi şeylər. Bütün bunların cavabında biz deyirik ki, təbii ki, bu dediklərimi dinləməyə daha çox ehtiyacı olanlar bu iradların, bu sözlerin sahibi olan şiyelerdir. Yani onlar bu dediklerimi dikkatle dinleseler ve başa düşmeye çalışsalar çok sevinirdik. Ve demek istediğimiz budur ki, ve onlar da bunu bilsinler ki, ve bizim bu dediklerimiz de onlara göre değil, bu Allah ile bizim aramızda olan etiqadımızdır, Ehl-i Beyt'e karşı olan etiqadımızdır. Ve bu bizim etiqat etdiyimiz dinimizdir. O da nədir? Bizə görə, biz sələflərə görə, biz Əhl-i Sünnəyə görə Əhl-i Beyti sevmək imandandır. Əhl-i Beytə nifrət etmək və ya Əhl-i Beyti söymək nifaqdandır. Bu bizim etiqatdır. Və bunu görmək üçün, daha doğrusu bunu görməmək üçün gərək insan kör ola. Yəni, Əhl-i Sünnənin istər hədis kitablarına baxsaz, istər Əhl-i Sünnətin əqidəsinə dair yazılmış kitablara azacıq nəzər yetirsək, bu dediyim həqiqətin şahidi olarıq. Yəni, təsəvvür edin, elə bir hədis kitabı tapa bilməzsiniz ki, Buxari Müslimdən tut, Abu Davud, Tirmizi, İbn-i Məcə, Nəsəinin sünənlərindən tut, İmam Əhmədin müsnədindən tutmuş, ən güclü hədis kitabından, ən zəif hədis kitabınacan elə bir hədis kitabı tapa bilməzsiniz ki, orada Əhl-i Beytin fəzilətinə dair xüsusi fəsillər və mövzular açılmasın. Nəinki ümumilikdə Əhl-i Beytin fəziləti, hətta ayrı-ayrılıqda əlinin fəzilətinə dair, Fatimənin fəzilətinə dair, Həsənin və Hüseynin, yəni Allah Rasulü sallallahu aleyhi və səlləmin nəvələrinin fəzilətinə dair ayrı-ayrılıqda mövzular və fəsillər açılmasın. Elə bir hədis kitabı yoxdur. Və bu nəyin dəlilidir? Bu onun dəlilidir ki, bütün əsrlər boyunca Əhl-i Sünnətin etiqadı bunun üzərində olub. Və həmçinin əqidə kitabları, Əhl-i Sünnətin əqidə əsaslarından bəhs edən qədim və müasir hər hansı bir kitaba nəzər yetirsək, bu həqiqətin şahidi olarıq. Məsələn, misal olaraq, təbii ki, bu misal olaraq qeyd eləmək istədiyim bir məsələdir. Yoxsam, yəni bu mövzunu çox uzatmaq olar, hətta bu barədə silsilə bəlkə onlarla dərs keçmək olar və qutarmaz da. Sadəcə olaraq misal olsun deyə, məsələn, İbn-i Teymiyyə rahimahullahın, Şeyhülislamın Əqidətul Vasitiyyə adlı kitabından bir nümunəni qeyd eləmək istəyirəm. Bu kitab nədir? Bu kitab özü kimi onlarla, hətta yüzlərlə digər Əhl-i Sünnə kitabları kimi əqidə babında, yəni əqidə mövzusunda Əhl-i Sünnətin əqidə əsaslarından bəhs edən bir kitabdır.
əqidə mövzusunda qələmə alınmış, təlif edilmiş bir kitabdır. Yəni İbn-i Teymiyyə rahmehullah bu kitabda, Aqidatul Vasitiyyə kitabında Əhl-i Sünnətin əqidə əsaslarından danışır. Yəni Əhl-i Sünnətin əqidə əsasları nələrdir? Yəni müxtəsər olaraq bunun xülasəsini oxuyucuya təqdim edir. Qısa bir risalədir və orada bir çox əqidə məsələlərindən danışır və sonra gəlir növbəti bir əsas olaraq, yəni Əhl-i Sünnətin əqidə əsaslarından bir əsas olaraq Əhl-i Beyt sevgisinə toxunur və deyir ki, وَيُحِبُّونَ Yəni Əhl-i Sünnə وَيُحِبُّونَ أَهْلَ بَيْتِ رَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهُ وَسَلَّمُ وَيَتَوَلَّوْنَهُمْ وَيَحْفَظُونَ ف۪يهِمْ وَصِيَّةَ رَسُولِ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهُ وَسَلَّمُ Onlar, yani Ehl-i Sünne vel Cema'a, Peygamber sallallahu aleyhi ve sellemin Ehl-i Beytini sevirler, onları özlerine dost tuturlar, yakın bilirler ve Peygamber sallallahu aleyhi ve sellemin onlar barada ettiği vesiyetini, nesiyetini daima koruyup saklayırlar. Yani bizim dildə desək, qulaqlarını sırğı edirlər. Bu, Əhl-i Sünnənin Əhl-i Beyt barədə etiqadının iki kəlmədə xülasəsidir. Təbii ki, İbn-i Teymiyyə Rəhməhullahın Aqidatul Vasitiyyə kitabı bayaqlar dediyim kimi, müxtəsər əqidə əsaslarından bəhs edən balaca bir risalədir və bu dediyim də, yenə də qeyd edirəm, o yüzlərlə Əhl-i Sünnə əqidə əsaslarından bəhs edən o kitablardan sadəcə olaraq nümunə kimi qeyd eləmək istədiyim bir nümunədir. Və digər kitablar da bu minval üzərindədir. Bu bizim etiqaddır. Yəni bizə görə Əhl-i Beyti sevmək, Əhl-i Beytin haqqını qoruyub hifz etmək imanın əsaslarından sayılır. Yəni biz Əhl-i Beyt sevgisi ilə, bu sevgi ilə Allah'a ibadət edirik. Yəni biz bu sevgi ilə Allaha ibadət etdiyimizə, biz Əhl-i Beyt sevgisi ilə Allaha yaxınlaşdığımıza iman edirik. Biz buna ehtiqat edirik və bu bizim ehtiqatdır. Və bu ehtiqadın əməli olaraq, əyanı olaraq bir nümunəsini qeyd eləmək istəyirəm. Məsələn, biz Əhl-i Sünnəyə görə, Əhl-i Sünnətin müqabilində bir də Əhl-i Bidət var. Yəni, zəlalət əhli, bidət əhli olan firqələr var. Kimlərdir? Məsələn, cəhmilər, qədərlər, mu'təzilə, xavariclər, əşarlər, şiyələr və nasibilər. Yəni, bu firqənin altından qalın bir xətt çəkirəm. Fikir verin. Əhl-i Sünnəyə görə navasiblər, yəni Əhl-i Beyt düşmənləri bidət əhlindən sayılır. Yəni tarixdə belə bir firqə olub. Nasiblər, navasiblər adıyla tanınan və ya bu cür adlandırılan bir firqə olub. Bu firqənin əsası Əhl-i Beytə düşmənçilik üzərində qurulub. Tarixdə belə cəmaatlar olub. Belə bir firqə olub. Onlara deyilib ki, navasiblər, nasiblər. Onlar kimlər idi? Əhl-i Beyti sevməyənlər, Əhl-i Beytə nifrət edənlər, Əhl-i Beytə düşmən kəsilənlər, Allah Rasulunun Əhl-i Beytini söyənlər və s. Onları navasib deyilirdi. Təsəvvür edin. Əhl-i Sünnənin etiqadına görə navasiblər zəlalət əhlindən sayılır. Bidət əhlindən sayılır. Eyni ilə şiyələr kimi. Eyni ilə xavarizlər kimi. Və burada əslində təəccüblənəsi bir hal da yoxdur. Sadəcə olaraq bunu mən nümunə kimi qeyd edirəm. Çünki bayaq dediyim kimi onsuz da Əhl-i Beyti sevmək Əhl-i Sünnətin etiqad əsaslarından birisidir. Və kim bu etiqad əsasında Əhl-i Sünnəyə müxalif olubsa, deməli o zəlalət əhlidir. Həmçinin, yəni Əhl-i Sünnətin Əhl-i Beyt sevgisinə nümunə olaraq
əyani misallardan başqa bir misal qeyd eləmək istəyirəm. Baxın, təbii ki, bu dediklərim dərsin əvvəlində qeyd elədiyim kimi məni dinləyən şiələr üçündür. Yoxsa bu dediklərimin hamısı biz əhl-i sünnəyə, əhl-i sünnədən olan hər bir fərdə bəllidir. Hətta bu dediklərim əhl-i sünnətin uşaqlarına belə bəllidir. Qaldı ki, böyüklərinə. Bu dediklərim əhl-i sünnətin cahilinə belə bəllidir. Qaldı ki, alimlə və ya bilənlə. Yəni, əhl-i sünnətin cahili belə, elmdən uzaq olanı belə, əhl-i sünnətin uşağı belə bilir ki, əhl-i beyti sevmək bizim dinimizin, etiqadımızın və məzhəbimizin əsaslarından birisidir. Yəni, bu dediklərimin əslində məni dinləyən əhl-i sünnəyə elə də böyük bir ehtiyacı yoxdur. Sadəcə olaraq, onlar üçün bir təkrar məlumat ola bilər. Amma bu dediklərimin şiələrə ehtiyacı var. Qoy onlar, onlardan gizlədilən bu həqiqəti bilsinlər. Və qeyd eləmək istədiyim əyani nümunələrdən birisi budur ki, hər hansı bir şiə əhl-i beyti söyən, əhl-i beytə nifrət edən bir sünnünü, bir əhl-i sünnəti görübmü? Təbii ki, yox. Məsələn, biz bilirik ki, şiələr səhabələri söyürlər. Amma şiələr görüblərmi ki, əhl-i sünnə, əhl-i beyt? Yox, əksinə, əhl-i beytdən hansısa bir fərdin adını çəkəndə biz deyirik ki, radiyallahu anhu, Allah ondan razı olsun. Və ya rahimahullah, Allah ona rəhmət etsin. Daima onları xeyirlə yad edir və daima onlara rəhmət oxuyuruq. Çünki bu bizim boynumuzun borcudur. Həmçinin əyani nümunələrdən birisi əhl-i sünnə öz övladlarına əhl-i beyt nümayəndələrinin adını qoyur. Məsələn, əhl-i sünnədən bir qardaşın övladı olur, adını qoyur Əli. Əli radiyallahu anhuya görə, öz babasına, öz dədəsinə görə yox. Bəlkə də babasının, dədəsinin adı Əli deyil. Məhz Əliyə görə. Və görsən, əhl-i sünnətdən kiminsə əkiz övladı olur, biz bunun çox şahidi olmuşuq, birinin adını qoyur Həsən, birinin adını qoyur Hüseyin. Və bununla fəxirləyir. Amma hansısa bir şiənin öz övladına Abu Bakr, Ömər, Osman adını qoyduğunun şahidi olmuşsuz? Təbii ki, yox. Bax, bizimlə onlar arasında olan fərq budur. Və əhl-i sünnədən kiminsə qızı olur, adını qoyur Fatimə, adını qoyur Zəhra və bununla fəxirləyir. Və bu əyani misallardır. Sadəcə olaraq, şiələr deyəndə ki, siz əhl-i beyti sevmirsiniz, onlar nə demək istəyirlər və belə baxanda onlar düz deyirlər. Bəli, biz əhl-i beyti sevmirik. Onlar sevdikləri kimi. Və əslində, onların əhl-i beyti sevdikləri kimi əhl-i beyti sevməkdən biz Allaha sığınırıq. Allaha pənah aparırıq. Allah qorusun bizi belə bir sevgidən. Dırnaq arası sevgi. O sevgi ki, insanı zəlalətə aparır. Belə baxanda düz deyirlər, haqları var. Yəni, onlar deyəndə ki, siz əhl-i beyti sevmirsiniz. Siz əhl-i beyti qəbul etmirsiniz. Bəli, biz əhl-i beyti siz sevən kimi sevmirsiniz. Və siz də əhl-i beyti biz sevən kimi sevə bilmərsiniz. Bəli, siz dediyiniz əhl-i beyti biz qəbul etmirik. Və biz dediyimiz əhl-i beyti də siz qəbul etmirsiniz. Əslində, belə baxanda bizə görə əhl-i beyti haqqı ilə sevməyən və onu qəbul etməyən siz şiələrsiniz. Bu, sizə təəccüblü gələ bilər. Və lakin bu bir həqiqətdir. Bayaq dediyim kimi, təkrar edirəm. Bəli, biz əhl-i beyti siz sevən kimi sevmirik. Necə ki, biz İsa əleyhissalamı
Hristiyanlar sevən kimi də sevmirik. Bax, bizimlə sizin aramızda fərq budur Əhl-i Beytə qarşı münasibətdə. Bəli, bugün bir Hristiyan nəsrani bizə gəlib desə ki, iddia etsə ki, bizi bu məsələdə ittiham etsə ki, siz İsa aleyhissalamı sevmirsiniz, biz onları rahat bir şəkildə deyərik ki, başı dik, alnı açıq. Bəli, biz İsa aleyhissalamı siz sevən kimi sevmirik. Və əksinə, sizin İsa'ya qarşı olan o sevginizdən biz Allaha pənah aparırıq. Hansı ki, o dırnaq arası sevgi ilə siz Allaha şərik qoşdunuz. İsanı Allaha şərik etdiniz. Və bu sevgi sizi zəlalətə apardı. Zəlalətə sürüklədi. O cümlədən də Əhl-i Beyt sevgisi. Yəni, qardaşlar, hər bir şeyin bir ifratı var, bir təfriti var, bir də ortası. Necə ki, İslam o Yahudilik və Xristiyanlıq arasında, yəni digər dinlər arasında orta bir şəriət olduğu kimi, əhlüsünnədə bütün etiqad əsaslarında, İslamın daxilində digər firqələr arasında vasat, orta bir yoldadır. Bütün məsələlərdə, o cümlədən də Əhl-i Beyt məsələsi. Əhl-i sünnə Əhl-i Beyti nasibilər sövdüyü kimi sövmür və rafizlər sevdiyi kimi də sevmir. Uca Allah buyurur ki, وَلَا تَغْلُوا فِي دِينِكُمْ Dininizdə həddə aşmayın. Və biz Əhl-i Beyt sevgisində həddə aşmamışıq. Necə ki, İsa sevgisində həddi aşmadığımız kimi. Uca Allah buyurur ki, onlar Allahdan qeyrlərini Allahı sevən kimi sevərlər. Lakin möminlərin Allaha qarşı olan sevgiləri daha əzəmətlidir. Bizim dinimiz budur. Həmçinin başqa bir yöndən məsələyə yanaşsaq, belə götürəndə Əhl-i Beyti biz yox, şiyələr qəbul etmir. Belə götürəndə yox, elə işin həqiqəti budur. Sadəcə olaraq misal olsun deyənə deyirəm. Şiyə məzhəbinə görə Əhl-i Beyt kimdir? Şiyə məzhəbinə görə Əhl-i Beyt Əlinin ailəsindən ibarətdir. Və daha dəqiq desək, 14 nəfərdən, yəni 12 imam dedikləri, həmçinin Fatimə və Peyğəmbər sallallahu aleyhi və səlləm. Deyirlər ki, 14 məsum. Onlara görə Əhl-i Beyt bundan ibarətdir. Bizə görə isə Əhl-i Beyt, başda Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri olmaq şərti ilə Əlinin ailəsi, Cəfərin ailəsi, Əqilin ailəsi və Abbasın ailəsidir. Bizə görə Əhl-i Beyt Hüseynin nəsli olduğu kimi həmçinin də Həsənin nəslidir. Bizə görə Əhl-i Beyt dairəsi daha genişdir. Əhl-i Beyt məfhumu daha genişdir. İndi kimdir Əhl-i Beyti qəbul edən və kimdir Əhl-i Beyti qəbul etməyən? Əksinə biz siz şiyələrə xitabən deyirik ki, siz Əhl-i Beyti qəbul etmirsiniz. Siz Abbasın, Cəfərin, Əqilin ailələrini Əhl-i Beytdən görmürsünüz, hansı ki onlar Əhl-i Beytdəndir. Siz Hüseynin nəslini Əhl-i Beytdən saydığınız halda Həsənin nəslini Əhl-i Beytdən saymırsınız, halbuki Həsənin nəsli də Əhl-i Beytdəndir. Siz Peyğəmbər sallallahu aleyhi və səlləmin ailəsini, yəni onun xanımlarını Əhl-i Beytdən saymırsınız. Siz Peyğəmbər sallallahu aleyhi və səlləmin qızları arasında fərq qoyursunuz. Fatiməni Əhl-i Beytdən gördüyünüz halda Zeynəbi, Ruqeyyəni, Ümmü Qulsumu Əhl-i Beytdən saymırsınız. Necə ola bilər Fatimə Əhl-i Beytdəndir? Allah arasının digər qızları Əhl-i Beytdən deyil. Bu gülməlidir.
Necə ola bilər Allah Rasulunun xanımları Əhl-i Beytdən deyil? Hüseynin nəsli Əhl-i Beytdəndir, Həsənin nəsli Əhl-i Beytdən deyil? İndi kimdir Əhl-i Beyti qəbul edən və kimdir Əhl-i Beyti haqqı ilə qəbul etməyən? Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrini söyürsünüz. İndi kimdir Əhl-i Beyti sevən və kimdir Əhl-i Beyti söyən? Nəinki Allah Rasulunun Əhl-i Beyti, hətta digər Əhl-i Beyt nümayəndələri, Şiə kitablarında bunun nə qədər misalları, nümunələri var. Bundan qabaq ki, bir çox dəstərimdə bütün bu dediklərimi qeyd eləmişəm Şiə kitablarından cild səhifəsini zikr edərək. Necə Şiə alimləri, Peyğəmbərin əmsi Abbasa, əmsi oğlu İbn Abbasa, həmçinin hətta Həsənin övladlarına və digər Əhl-i Beyt nümayəndələrinə təni edirlər. İndi Əhl-i Beytə təni edən sizsiz yoxsa biz? Əhl-i Beytin fəzilətindən danışırlar. Subhanallah. Əhl-i Sünnətin imamı sadəcə olaraq bir nümunədir. İmam Ən-Nəsai. İmam Nəsai Əhl-i Sünnətin tarixdə yaşamış ən böyük hədis alimlərindən birisi olub. Məhşur Sünən Ən-Nəsainin müəllifi. Yəni, Əhl-i Sünnənin 6 əsas mötəbər hədis kitabından birisi olan Sünən Ən-Nəsainin müəllifi İmam Nəsai. Təxmini hicrətin 3-cü əsrində yaşayıb. Onun kitabı var, Kitabul Xasais. Məhz Əli radiyallahu anhunun fəzilətlərindən bəhs edən bir kitabdır. İmam Ən-Nəsai hicrətin 3-cü əsrində bu kitabı yazanda, bu kitabı təlif edəndə heç bugün dillər əzbəri olan məhşur o şiə alimləri həyatda yox idilər. Yəni, sənin heç müfidin doğulmamışdı. Sənin Tusin doğulmamışdı. Bəlkə sənin heç Kuleynin doğulmamışdı. İmam Nəsai, Əli radiyallahu anhunun fəzilətlərindən bəhs edən Kitabul Xasaisi qələmə alanda. Sən hansı Əhl-i Beyt sevgisindən danışırsan? Sən hansı sevgini iddia edirsən? Və başqa bir nümunə, yenə də Əhl-i Sünnə alimlərindən birisi olan Əbu Hafs, Umar ibn Əhmədin kitabı var. Kitabın da adı belədir, Fadailu Fatimə. Fatimənin fəzilətləri ayrıca bir kitabdır. Bu alim də Əhl-i Sünnətin hədis alimlərindən olub və o da təxmini hicrətin 3-cü əsrində yaşayıb. Və ya başqa bir nümunə, yenə də Əhl-i Sünnə alimlərindən olan Əbu Bəşir Muhammed ibn Əhməd Əd-Dulabi. Yəni, bu nisbət ilə məhşur olan alimdir Əd-Dulabi, Əd-Dulabi. Yəni, tanıyan elm tələbələri bu nisbətlə onu tanıyırlar. Onun kitabı var, Əd-Zürriyyətü Tahiratun Nəbəviyyə. Peyğəmbər sallallahu aleyhi və səlləmin pak zürriyyəti, pak Əhl-i Beyti. Bu Əhl-i Sünnə alimi hicrətin 224-cü ilində doğulub və hicri 310-cu ildə vəfat edib. Əhl-i Beytin, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin Əhl-i Beyti barədə, zürriyyəti barədə yazdığı kitab, yazılan kitablardan birisidir. O, bu kitabı yazanda sənin alimlərin həyatda yox idi. Və fikir verin, bu adını çəkdiyim alimlər, bu nümunələr hamısı hicrətin 3-cü əsrində yaşamış alimlərdir. Mən müasir yazarlardan və ya 2 əsr, 5 əsr bundan qabaq yazılmış kitablara hələm demirəm. Eləyə qalsa, bu mövzuda Əhl-i Sünnət alimlərinin yazdıqları yüzlərlə əsərlər var. Bu çəkdiyim nümunələr
doğrudan da nümunə ola biləsi misallardır. Hansı ki, əhl-i sünnətin bu alimləri Əlinin, Fatimənin, Əhl-i Beytin fəzilətinə dair bu kitabları qələmə alanda sənin müfidin, sənin kuleynin heç dünyaya göz açmamışdı. Həyatda yox idilər. Nəinki onlar heç onların babaları doğulmamışdı. Sən hansı Əhl-i Beyt sevgisindən danışırsan? Sən Əhl-i Sünnətə hansı Əhl-i Beyt sevgisindən dəst deyə bilərsən? Və biz bu kitablarla böyümüşük. Biz bu kitablardan dərs almışıq. Biz bu kitablarla tərbiyələnmişik. Və dərsin əvvəlində qeyd elədiyim kimi, bu etiqad, Əhl-i Sünnətin etiqad əsaslarındandır. Həmçinin gələk başqa məsələlərə, Əhl-i Beytə tabiçilik məsələsi olsun. Bunlar deyirlər ki, iddia edirlər ki, quru-quru sevgi olmur. Gərək sevdiyi və tabi olasan. Bəli, quru-quru sevgi olmur. Gərək sevdiyi və tabi olasan. Biz də bunu deyirik. Lakin, biz demirik ki, Əhl-i Beyt məsumdur. Yəni, xətalardan uzaqdır. Və ya biz demirik ki, Əhl-i Beyt özünə tabi olması yeganə yoldur. Xeyr, biz Əliyə tabi olduğumuz kimi Əbu Bəkrə də tabiyik. Biz Cəfərə tabi olduğumuz kimi İmam Əhmədə də tabiyik. Biz İmam Zeynun Abidinə tabi olduğumuz kimi biz İmam Şafiyə də tabiyik. Və bu kimi ümmətin bütün alimlərinin sözlərini qəbul edir və onların yolu ilə, onların cığırı ilə gedirik. Və bayaq dediyim kimi Əhl-i Beyti də 4-5 nəfərdən ibarət saymırıq. Amma qaldı ki, Əhl-i Beytə tabi olmaq məsələsi, bu barədə mənim ayrıca bir dərsim var, bir 6-7 il bundan qabaq keçdiyim, o Səqələyin adında, o silsilə 15 dərsimdə, o silsilə dərslərin içərisində Əhl-i Beytə tabiçilik adı ilə bilinən bir dərsdir. O dərsi dinləsəz, ümid edirəm ki, sizə kifayət edər. Misal olaraq bir dənə onu deyə bilərəm ki, Əhl-i Sünnə hədis kitabları və ya təfsir kitabları, əqidə kitabları, həmçinin fıqh kitabları Əli radiyallahu anhu başda olmaq ilə digər Əhl-i Beyt nümayəndələri istər Abdullah İbn Abbas olsun, bizə görə o da Əhl-i Beytdəndir. Və digər Əhl-i Beyt nümayəndələrindən yüzlərlə demirəm, minlərlə rəvayət nəql olunub. Onların Peyğəmbərdən rəvayətini demirəm. Məhz onların özlərinin, sözlərinin nəqlini deyirəm. İstər hədis kitablarında, istər fıqh kitablarında, istər əqidə, istər təfsir kitablarında. Bunun minlərlə misalları, nümunələri var. Məsələn, bir əhl-i sünnə alimi hansısa bir ayənin təfsirində qeyd eləyir ki, bu ayənin təfsirində Əlidən bu cür rəvayət olunub və birbaşa öz sənədi ilə həmin rəvayəti Əlidən nəql edir. Ki, Əli bu ayənin təfsirində belə-belə deyir. Deməli, biz bu ayənin təfsirini kimdən öyrəndik? Əlidən. Və həmçinin bu cür təfsir kitabları, fıqh kitabları, bu cür əqidə kitabları və s. və ilaxır. Məsələn, nümunə olaraq, misal olaraq deyirəm, bizim dinimizin, yəni İslamın 5 rüknundan birisi olan həc ibadəti. Əhl-i sünnə kitablarında həccin qayda qanunlarından, yəni həc necə edilməlidir, bu əzəmətli ibadətin edilmə şəkli, bütün qaydalarından bəhs edən əsas bir dənə hədis var. O da səhih, Müslimdə rəvayət olunan Cabir İbn Abdullahın nəql elədiyi geniş bir hədisdir. Hətta o hədisin şərhi ilə əlaqəli ayrıca kitablar yazılıb. Bir dənə hədisin şərhi ilə əlaqəli.
Və demək olar əhl-i sünnətin bütün fəqihləri Şafi, Məliki, Hənəfi, Həmbəli alimləri hamısı həc barədə danışanda onların əsas dəlili məhz Səhih Müslimdə olan Cabir radiyallahu anhunun rəvayətidir. Və siz bilirsinizmi ki, bu hədisi Cabirdən, radiyallahu anhudan kim rəvayət edib? Muhammed Baqir. Və Muhammed Baqirdən də onun oğlu Cəfər Sadiq. Və bu hədisi bu sənədlə İmam Müslim öz səhih əsərində nəql edir. Və biz Allah Rasulunun həccini Əhl-i Beyt yolu ilə, yəni Cəfər Sadiqin Muhammed Baqirdən və onun da Cabir ibn Abdullahdan rəvayətindən öyrənmişik. Və bu rəvayət əsasında hər il əhl-i sünnə bu əzəmətli ibadəti həyata keçirir. Bu yenə də deyirəm, yüzlərlə yox, minlərlə nümunədən bir misaldır. Və bunun kimi yüzlərlə, minlərlə misallar çəkmək olar. Və düşünürəm ki, mövzunu çox uzatmağa ehtiyac yoxdur və düşünə bilən aqil insanlar üçün bu danışdıqlarım da kifayət edər. Və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammedin və alə alihi və sahbihi və səlləm.